Hazırda kişilərdə pensiya yaşı 65 il, qadınlarda 63 il 6 aydır. Amma iyulun 1-dən qadınların pensiya yaşı artaraq 64-ə çatdırılacaq. Təbii ki, qərar birmənalı qarşılanmır və səbəblər də başa düşüləndir. Hətta dəfələrlə Milli Məclisdə pensiya yaşının azaldılması təklif olunub. 64 yaş qadının pensiyaya çıxması üçün çox yaşdı, yoxsa az? Yox, mən elə biləm, çox yaşdı. Çox yaşdı. Cəmaat işləyəndən sonra dincəlməli deyə yox. Ömürlər də necə qısadır indi. Xəstəliklər başlayır gedir. Əksər qadınlar, elə qadınlar olmasa, kişilər olsun, əksəriyyəti başlayır, heç pensiya yaşına çatmır. Bu deyək, özüm 2 dənə xəstəliyim var. Şəkərim var, təzyiqim var. Neçə yaşınız var? 55. Hələ də bilmirəm, mən o vaxtda yaşayacam, yoxsa yaşamayacam. İşləyirlər, nə qədər 30 il baxırsan ki, iş stajı var, ancaq heç 60 yaşına çatmamış rəhmətə gedir. Çoxdur. Bir saz azaldılmalıdır. Az olsa çox yaxşı olar. Bunu sadəcə vətəndaşlar demir. Milli Məclisin üzvü Razi Nurullayev də pensiya yaşının azaldılmasını təklif edir. Deputat bildirir ki, dünyada bu tendensiya ola bilər. Amma Azərbaycanda insanların uzun ömürlüyü yoxdur. Buna görə də bizdə pensiya yaşı dünya ilə deyil, əhalinin ölüm yaşına əsasən müəyyənləşməlidir. Və düşünürəm ki, ümumiyyətlə, Azərbaycanda hələ ki, tibbi əlçatanlıq o səviyyədə deyil. Düzdür, tibbi inkişaf edir və s. Amma insanlarımızın sosial yaşayışı da hələ ki, o dərəcədə deyil. Biz o zamanları insanların pensiyasını, pensiya yaşını artıra bilərdik ki, və yaxud bunu müzakirə etməzdik ki, insanlarımız kifayət qədər əmək haqqı alsınlar, aldıqları əmək haqqı onların yaşayışına bəs edə bilsin, onların normal yaşayışına, tibbi təminatının ödənilməsinə, təchizatın ödənilməsinə bəs edə bilsin. Amma mən bunları görmədiyimə görə düşünürəm ki, bəli, xüsusən də qadınların yaşları aşağı salınmalıdır. İqtisadçılar deyir ki, pensiya yaşının 65-ə çatdırılması inkişaf etmiş ölkələrin təcrübəsidir. Avropada insanların ölüm yaşı ortalama Azərbaycanla müqayisədə ən az 8-9 il çoxdur və onların təcrübəsindən istifadə də bizdə effektiv nəticə vermir. Əgər Azərbaycanda kişilər anadan olanda gözlənilən ömür müddəti 73,8 yaşdırsa, qadınların ki 75 yaşdan bir qədər yuxarıdırsa, Avropada insanların gözlənilən orta ömür müddəti 82-83 yaş arasındadır və bütün Avropa ölkələrində iqtisadi vəziyyətindən asılı olmayaraq bütün Avropa ölkələrində bu 80 yaş üstüdür. Yəni Avropada 65 yaşda pensiyaya çıxan vətəndaş ortalama 16-17 il pensiya alır, Azərbaycanda isə bu rəqəm 9-10 il ərzində 9-10 ildir. Əgər bir neçə il bundan qabaq ölkədə 1,2 milyon pensioner var idisə, indi bu rəqəm azalaraq 1,1 milyon nəfər olub. Deputat Razi Nurullayev isə deyir ki, məsələ dəfələrlə Milli Məclisdə müzakirəyə çıxarılıb, amma hazırda pensiya yaşının azaldılması ilə bağlı hökumətin gündəliyində məsələ yoxdur. Pensiya yaşının aşağı salınması büdcə üçün bir yükdür. Ən azından bir neçə 100 milyon manat əlavə vəsaitə ehtiyac yaranacaq. Amma mənə belə gəlir ki, istənilən halda əgər vətəndaş pensiya yaşına çatmadan dünyasını dəyişirsə və onun da pensiya almağı, ən azından dövlətdən aldığı pensiya ilə rahat yaşaması. Rahat yaşaya bilmir, təbii ki, böyük pensiya almayacaq, yenə 300-400 manat pensiya alacaq. Amma ən azından onun haqqıdır ki, dünyasını dəyişmədən qabaq dövlətdən o yardımı alsın. Qeyd edək ki, əmək pensiyaları haqqında qanunun 7-ci maddəsinə əsasən kişilərin yaş həddi 2017-ci ilin iyulun 1-dən başlayaraq 2021-ci ilin iyulun 1-nədək, qadınların yaş həddi 2017-ci ilin iyulun 1-dən başlayaraq 2027-ci ilin iyulun 1-nədək hər il 6 ay artırılacaq. Lamiyə Xəqaniqızı, Royal Muğanoğlu, ARB Xəbər.